من همیشه فخر etmişim. Bugün de fخر ederim ki من آذربایجانلیم. Yaşayıram gelir nefesim Vatan uğrunda ölürüm nefsim Sona kadar ölkeme bağlıyam Çünkü ben Azerbaycanlıyam Yüreğimde coşur doğma nağmeler Vatan sevgisinde deli kanlıyam Kalbimde ebedi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz həmvətənlərimiz. Bugün mən Azərbaycanlıyam milli birlik yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyununda yenidən sizinlə birlikdəyik. Bilirəm, maraqlanırsınız ki, görəsən, bugün qonaqlarımız hansı bölgənin gəncləridir. Dərhal söyləyim ki, bugün hamımız Naftalan şəhərinin gəncləri ilə tanış olacaq. Onların vətən haqqında biliklərini sınaqdan keçirəcək. Onların vasitəsi ilə sizə həm təmsil etdikləri Naftalan haqqında, həm də ümumilikdə Azərbaycanımız haqqında maraqlı məlumatlar verməyə çalışacaq. Əziz intellektuallarımız, odur ki, hazır olun, birazdan yarışmamız başlayacaq. İndi isə mən sizi tamaşaçılarımıza təqdim etmək istəyirəm. Beləliklə, tanışlıq. Sərxan Rüstəmov. Raul Adgözəlov. Səməd Səmədov. Çingiz Axundov. Rüstəm Əhmədov. Əşrəf Məmmədov. Xəyal Əsədov. Tuğay Cəfərov. Emil Süleymanov və Pərvin Məmişov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda dünyada milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz bitdi. İndi isə əziz intellektuallarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Və oyun zamanı hər turun qaydaları haqqında mən sizə təbii ki məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə diqqətli olun, seçim sualı. 10 da qeyd edelim ki, bugünkü yarışmamızın seçim sualları naftalanla bağlı olan suallardır. Ona görə çətin olmamalıdır sizin üçün. Sual belədir. 12-13-cü əsrlərdə yaşamış dahi Azərbaycan şairi öz əsərində Səfikürt kəndindən karvanlarla naftalan neftinin daşınmasından söz açırdı. O, əsərində qayğıkeş qadının ovda yaralanan ərinin yaralarını dağ yağı ilə müalicə etməsindən bəhs edirdi. Haqqında danışdığımız bu şair kimdir? Vaxt getdi. Sərxan Rüstəmov. Sərxan, buyurun cavabınız. Mənim fikrimcə bu, Nizami Gəncəvidir. Fikriniz tamamilə doğrudur. Nizami Gəncəvi, bəli. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Sərxan Rüstəmovdur. Sərxan, buyurun. Sərxan, xoş gördük. Necəsiz? Sağ olun. Təşəkkür. Yaxşı olunsa, uğurlar arzulayırıq və ilk növbədə tamaşaçılarımıza özünüz haqqında məlumat verin. Mən Rüstəmov Sərxan. 2000-ci il 6-11-ci ay Naftalan şəhərində anadan olmuşam. 2007-ci il Naftalan şəhər İmadəddin Nəsimi adına tam orta məktəbə daxil olmuşam və həmin məktəbin 11-ci sinif şagirdiyim hal-hazırda. Siz neçənci qrupa hazırlaşırsınız? Hazırlaşırsınız yəqin ki. Bəli, bəli. Neçənci qrupa? Üçüncü qrupa. Üçüncü qrupa. Və hansı ixtisasın sahib olmaq istəyirsiniz? Üçüncü qrup Polis Akademiyası. Polis Akademiyası. Sizə uğurlar arzulayırıq. Sərxan, oyun turundayıq və oyun turumuzun qaydaları. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Oyun turumuzun şərtləri aydındırsa, gəlin keçə mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Sərxan tarix və etnografiyanı seçdi. Biz Sərxanla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sərxan, birinci sual. 12-ci əsrin 30-cu illərində yaranmış Azərbaycan dövləti hansıdır? Vaxt getsin. Xeyr, vaxt getməsin. Buyurun. Bu Azərbaycan Eldənizlər dövləti, Atabəylər dövləti. Atabəylər, Eldənizlər dövləti. Düzdür. Növbəti sual. Albaniyada Sasanilərin hakimiyyəti dövründə şərti torpaq sahibliyi forması hansı idi? Yəni, necə adlanırdı? Vaxt getməsin. Buyurun. Bu, Xostaq. Xostaq. Tamamilə doğrudur. Və üçüncü sual. Şeyx Heydər Uzun Həsənin qızı ilə evlənmişdi. Bu xanım kim idi? Vaxt getsin. Bəli. Vaxt getdi. Buyurun, Sərxan, cavabınız. Köməkdən istifadə edək. Köməkdən istifadə edək. Buyurun. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Fəsidi 1-ci kurs. Mənim fikrimcə bu, Aləmşah bəyimdir. Orxan deyir ki, bu, Aləmşah. Bəli, qəbul edin. Ha? Bəli. Razılaşırsınız. Bəli. Düzdür, təşəkkürlər.
Sərxan, tarix və etnografiya bitdi. Və növbəti mövzu? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Sərxan dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Ləngidildilər sözündə neçə leksik şəkilçi var? Vaxt getdi. Ləngidildilər sözündə neçə leksik şəkilçi var? Buyurun. Ləng sözün köküdür. Hı-hı. Ləngi, ləngid, ləngidil. 3 leksik şəkilçi var, 2 qrammatik. Deməli, 3 leksik şəkilçi var, bəli, deyirsiniz. 3-dür, düzdür. Növbəti sual. Kürü sözü amonimlik xüsusiyyəti daşıyaraq hansı nitq hissələrinə aid olur? Kürü. Vaxt getməsin. Buyurun. Bu isim və feil. İsim və feil. Tamamilə doğrudur. Və üçüncü sual dil və ədəbiyyatdan. Fransızların məşhur ədibi Aleksandr Düma bizə qonaq gələndə Azərbaycan dilinin musiqisinə heyran olduğunu söyləyirdi. Fəqət hamıdan qabaq biz özümüz dilimizin qədir-qiymətini bilməliyik, ağalar. Bu sözləri Xurşid Banu Natəvan piyesində kim söyləmişdir? Sual aydın oldu? Vaxt getdi. Fikrimcə bu, Xurşid Banu Natəvan. Sizin fikrinizcə bu sözləri Xurşid Banu Natəvan piyesində elə Xurşid Banu Natəvanın özü demişdi. Qəbul edeyim cavabınızı? Qəbul etdim. Bu sözləri Sərxan Xurşid Banu Natəvan piyesində Xurşid Banu Natəvan söyləmişdi. Düzdür. Sərxan, vəziyyət belədir. Dil və ədəbiyyat da bitdi. Bir mövzu var qarşınızda və 3 sual və 1 kömək. Və üçüncü qrupa hazırlaşırsınız, üçüncü olaraq, yəni növbəti mövzu nə olacaq? Ümumi. Ümumi. Sərxan ümumi mövzunu seçdi və biz Sərxanla ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzuda bildiyiniz kimi maraqlı suallar olur və belə suallardan biri. Biz mehriban ailəyik. Mahnısını hansı filmimizdə eşidə bilərik? Vaxt getdi. Buyurun cavabınız. Köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa... Kim? Qarşıdakı oğul, ön sıradakı oğul. İsmail Əb İsmail, Azərbaycan Dil Universiteti. Mənim fikrimcə bu qaynana filmidir. İsmail deyir ki, bu film, ya bu mahnını biz qaynana filmində işlə bilərik. Razılaşıram. Razılaşırsınız. Hı-hı. Niyə İsmail bilir, siz bilmirsiniz? Ola bilər, unutmuşam. Bu çox məşhur, çox tanınmış bir filmdir. Və mahnı da çox tanınmış bir mahnıdır. Və bu mahnını biz Qaynana filmimizdə işlə bilərik. Düzdür. Çox sağ olun. Sərxan, qarşınızda iki sual var və kömək şansınız yoxdur artıq. Növbəti sual. 1976-cı ildə Montrealda keçirilən yay olimpiya oyunlarında Rəfiqə Şabanova hansı idman növü üzrə qızıl medal qazanmışdı? Vaxt getdi. Rəfiqə Şabanova, çox məşhur idmançımızdır.
Buyurun, hansı idman növü üzrə qızıl medal qazanmışdı? Mənim fikrimcə gimnastika. Gimnastika sizin fikrinizcə? Hı-hı. Kömək şansınız yoxdur ona görə, kömək, yəni zala müraciət eləməyi sizə təklif eləmirəm. Cavabınız? Gimnastika. Gimnastika. Qəbul edim cavabınızı? Bən. Etdim. Rəfiqə Şabanova, Sərxan, gimnast deyildi. Rəfiqə Şabanova qızıl medal qazanmışdı. Handbol idman növü üzrə, handbol üzrə, təəssüf. Handbol. Sərxan, sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. XX əsrin əvvəllərində Almaniyada naftalanla bağlı Magdeburg Naftalan, Dresden Naftalan səhmdar cəmiyyətləri fəaliyyət göstərirdi. Bəs bu səhmdar cəmiyyətlərin naftalanla əlaqəsi nə idi? Vaxt getdi. Səməd Səmədov. Səməd, buyurun. Fikrimcə, həmin zavodlarda naftalan mazı istehsal olunurdu və... Maz dedikdə siz nəyiniz? Naftalan nefti. Hı-hı. Yox, naftalan nefti. Nə ilə məşğul olurdular bu səhmdar cəmiyyətlərin? Naftalanla əlaqəsi nə idi? Naftalan neftindən dərman hazırlayırdılar və onun satışı ilə məşğul olurdular. Aha. Naftalan neftindən dərman preparatları hazırlayırdılar. Bəli, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Səməd Səmədovdur. Səməd, buyurun. Səməd, salam. Salam. Xoş gördük sizi. Xoş gördük. Uğurlar arzulayırıq. Çox sağ olun. Və buyurun, özünüzü təqdim edin. Mən Səməd Səmədov. 2000-ci ildə Naftalan şəhərində doğulmuşam. 2006-cı ildə Naftalan şəhər Zamaddin Rüstəm adına Qaşaltı Qaraqoyunlu kənd tam orta məktəbinin birinci sinifə etmişəm. 2017-ci ildə həm məktəb bitirək, Bakı Dövlət Universitetinin tarix fakültəsində daxil olmuşam. Boş vaxtlarımda intellektual oyunlar oynamağı sevirəm və futbol izləməyi. Sevdiyim komanda isə Neftçi komandası. Neftçi komandasıdır. Deməli, siz tarix fakültəsində işləyirsiniz. Siz tarix fakültəsində oxuyursunuz və tarixçi olacaqsınız. Bəli. Onda yəqin maraqlı tarixi faktları da araşdırırsınız. Bəli. Sizə uğurlar Səməd və gəlin mövzu seçiminə keçək. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Tarixi saxladınız. Səməd dil və ədəbiyyatı seçdi və biz Səməddən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Qovurma sözündə vurğu sonuncu hecaya düşmürsə, onda bu söz hansı nit hissəsi olur? Vaxt yetməsin, feil olur bu söz. İnkar şəkildisidir mi? Düzdür. Yəni... Qovurma. Qovurma. Deməli, bu sualda ilk söz buraxılıb. Budaq cümləsinin xəbəri əsasən feilin əmr və ya arzu şəkillərində olur, məstər tərkibi və qoşma şəklində sadələşir. Nöqtələrin yerinə zərfli budaq cümləsinin hansı növünün adı yazılmalıdır? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi, Səməd. Buyurun. Bir versiyam var. Hansı? Məqsəd zəhvində oxuması. Qəbul edin versiyanızı. Qəbul edin. Etdim. Səməd, bu məqsəd budaq cümləsidir, düzdür. Və üçüncü sual. Dar ağacı, üsyan, macara poemalarının müəllifi kimdir? Vaxt getdi. Thank you.
Vaxt bitdi Səməd və sizin cavabınız. Variantınız var? Zaldan kömək istəyirəm. Zaldan kömək istəyirsiniz. Müraciət eləyək. Kim? İsmail. İsmail, buyurun İsmail. İsmailov İsmail, Azərbaycan Dili Universiteti 1-ci kurs. Mənim fikrim bu Səməd Vurğundur. İsmail deyir ki, bu Səməd Vurğundur. Qəbul edirəm. Qəbul edirsiniz. Bizim Azərbaycanın ilk xalq şairi olmuş Səməd Vurğundur. Düzdür. Çox sağ olun. Səməd, Səməd Vurğun haqqında suala cavab vermək üçün zaldan kömək istədi. Eybi yox, olan şeydir. Səməd, bu mövzu bitdi və növbəti mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Səməd tarix və etnografiyanı seçdi. Biz Səmədlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Siz tarixdə oxuyursunuz, tarix yaxşı bilməlisiniz. Baxaq. Sual belədir. Hülakülər və Qara Qoyunlu dövlətlərinin paytaxtları olmuş şəhər hansıdır? Vaxt getməsin, Təbriz şəhəri. Düzdür. Növbəti sual. Eldənizlər dövlətinin varlığına son qoymuş dövlət hansıdır? Burada da vaxt getməsin. Xarəzmşahlar dövləti. Ətraflı cavab verə bilərsiniz. Cəlari Məhəmməd son qoyub. Xarəzmşahlar dövləti. Xarəzmşahlar dövləti deyirsiniz. Və bu düzgün cavabdır. Və üçüncü sual. 1434-cü ildə Qara Qoyunlu hökumdarı İskəndər Şirvana yürüş edən zaman Şirvanşah hökumdarı kimi idi? Vaxt getdi. Vaxt getməsin. Aa, buyurun. Şirvanşah 1-ci İbrahim Xəlilullah. 1417-62. Tamamilə doğrudur. Əslində, Səməd, belə də olmalı idi. Siz tarixdə oxuyursunuz, tarix fakültəsində və tarix və etnografiyada olan suallara siz dərhal vaxt getmədən cavab verməliyiniz. Amma üçüncü mövzu olaraq... Ümumi mövzunu. Ümumini. Bəli. Sizin köməyiniz var ya, yox? Olmalıdır. Bir köməyiniz olmalıdır. Bəli. Səməd ümumi mövzunu seçdi. Biz Səmədlə ümumi mövzuda oyunumuzu davam etdiririk. İntuitiv tapmalısınız bu sualın cavab. Bəlkə də bilirsiniz. Məntiqlə tapa bilərsiniz, məntiqlə. Azadlıq prospekti metro stansiyasında hansı milli rəqsimizdən fraqment səslənir? Yəni, qatar platformaya daxil olanda Bakı metrosunda musiqi fraqmentləri səslənir. Və Azadlıq prospektində hansı milli rəqsimizdən fraqment səslənir? Vaxt getdi. Azadlıq prospekti. Səməd, vaxt bitdi və hansı milli rəqsimizdən fraqment səslənir? Versiyam, cəngi. Cəngi. Bəli. Məntiqlə bu cavaba gəlib çatdınız da. Bəli. Qəbul edim cavabınızı? Edin. Qəbul etdim. Amma sizin bir köməyiniz də var idi. Sözün açığı bilmirəm. Zalda ələşən bizim qonaqlarımız bu suala cavab verə bilərdilər ya yox. Məncə, heç kimin versiyası yox idi. Siz də cəngi dediniz və düz elədiniz, çünki bu cəngidir. Bəli. Heç vaxt Azadlıq prospektində olmamışam. Azadlıq prospekti. Amma çox gözəl bir stansiyadır. Bu, yeni tikilən stansiyalardan biridir. Növbəti sual. Cəfər Cabbarlının 1923-cü ildə yazılmış yeganə poemasının adı ilə eyni ada malik olan ilk Azərbaycan baleti hansıdır? Vaxt getsin. Vaxt getdi. İlk Azərbaycan baleti və həm də Cəfər Cabbarlının... İlk Azərbaycan baleti, Rusiya Bələbəlinin Qız Qalası baletidir. 1923-cü ildə isə Cəfər Cabbarlının bir rəvayət əsasında. Vaxt bitdi, Səməd, buyurun.
ilk Azərbaycan baleti Qız Qalası baletidir. Yəni Cəfər Cabbarovun Qız Qalası əsər. Yəni Qız Qalası. Qız Qalası. Bəli. Bəli, bu Qız Qalasıdır. Və biz gəlib çatdıq 9-cu suala. Bu birbaşa bu 9-cu sual. Hardasa da sizə də aidiyyəti var bu sualın. Harda oxuyursunuz? Bakı Dövlət Universiteti. Sual isə belədir. Bakı Dövlət Universitetinin ilk rektoru kim olub? Vaxt getməsin, Razumovski. Vasili İvanoviç Razumovski. Bəli. Səməd, təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Səməd, finalda sizə uğurlar arzulayın. Buyurun, sağ olun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim durumuza. Sual belədir. Naftalanda dünyada yeganə olan bir muzey var. Bu muzeyin eksponatları atılmış qoltuq ağaclarıdır. Xəstələr sağaldığı üçün onlara qoltuq ağacları daha lazım deyildi. Buna görə də onlar həmin ağacları Naftalanda qoyub gedirdilər. Haqqında danışdığımız bu muzey hansıdır? Vaxt getdi. Pərvin Məmişov birinci olub. Pərvin, buyurun, mikrofona zəhmət olmasa sizin cavabınız. Bu muzeyin adı elə Naftalan muzeyi gedir. Səhvdir cavabınız, yox. Onun adı Naftalan muzeyi kimi getmir. Bir də. Vaxt getdi. Rüstəm Əhmədov. Rüstəm. Əsalar muzeyi. Əsalar muzeyi. Əsan muzeyi. Qabul eləyirəm. Bəli, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Rüstəm Əhmədovdur. Rüstəm, buyurun. Rüstəm, xoş gördük. Sizə uğurlar arzulayırıq. Və buyurun özünüz haqqında məlumat, qısaca olaraq. Rusiya Federasiyası Stavropol şəhərində anadan olmuşam və 2012-ci ildə Naftalana gəlmişəm. 2 nömrəli tam orta məktəbi bitirmişəm və hal-hazırda Bakı Slavyan Universitetinin Psixologiya Fakültəsində ixtisasında təhsil alıram. Psixologiya Fakültəsində gələcəyin psixologusuz. Çox maraqlı sənətimiz olacaq. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və Rüstəm, oyun turumuz haqqında məlumatınız var. Artıq 5 mövzumuz var. Onlardan birini indi seçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Olsun. Rüstəm tarix və etnografiyanı seçdi və biz Rüstəmdən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Xürrəmilər hərəkatının mərkəzi hansı qala idi? Bəz qalası. Bəz qalası. Düzdür. Növbəti sual. 18-ci əsrdə Azərbaycanın şimal-şərq torpaqlarını vahid şəkildə birləşdirmiş xanlıq hansıdır? Vaxt getdi. Bir xan var idi. Şimal-şərq torpaqlarını vahid şəkildə birləşdirmiş xanlıq var idi. Məşğul xanlıq idi. Onun xanı da deyəsən məşğul. Vaxt bitdi, buyurun. Quba xanlığı. Quba xanlığı. Bəli, bu Quba xanlığı idi, düzdür. Və üçüncü sual. Monqollar Azərbaycana birinci yürüşü zamanı hansı şəhərə 3 dəfə hücum etsələr də tuta bilməyərək xərac almaqla kifayətlənmişdilər? Təbriz. Vaxt getmədən cavab verirsiniz. Bəli. Təbriz. Sizcə Təbrizdir? Təbriz. Bizcə də Təbrizdir, bəli. Deməli, tarix və etnografiya mövzusu bitdi və biz növbəti ikinci mövzuya keçməliyik. Buyurun. Coğrafiya. Coğrafiya. Rüstəm coğrafiyanı seçdi və biz Rüstəmlə coğrafiya mövzusunda oyunumuzu davam edirik. Sual belədir. Azərbaycanda ən çox relikt ağacların mövcud olduğu təbii vilayət hansıdır? Vaxt getdi. Zaldan kömək. Relikt ağaçları.
relikt ağacları. Zaldan kömək. Zaldan kömək. Kim? İsmail olsun. İsmail. İsmail, İsmail, Azərbaycan Dilləri Universiteti 1-ci kurs. Mənim fikrimcə bu Lənkərandır. İsmailin fikrincə bu Lənkərandır. Qəbul edək. Qəbul edək. Qəbul etdik. İsmail, təşəkkürlər sizə. Bu Lənkərandır. Bəli. Bir köməyiniz getdi və coğrafiyadan növbəti sual. Abşeron iqtisadi coğrafi rayonunda yerləşən hansı su anbarı kanal vasitəsi ilə qidalanır? Bax, getdi. Düzgün istiqamətdə. Onun belə maraqlı adı var. Qafqaz Universitetinin qabağında. Aha. Düzgün istiqamətdə siz sadəcə bu hansı su anbarı? Vaxt bitdi, Rüstəm. Ayda. Onun belə maraqlı, hətta kədərli də bir adı var. Zaldan kömək. Zaldan kömək istəyirsiniz. İsmail, İsmail. Yenə İsmail. İsmail, İsmail, Azərbaycan Dilləri Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, Samur-Abşeron su kanalı ilə təchiz olunan Ceyranbatan su anbarıdır. İsmail deyir ki, bu su anbarı Ceyranbatan su anbarıdır. Ceyranbatan'da məntiqdən kədərlidir də Ceyranbatan. İsmail, təşəkkür edirik sizə. Bu Ceyranbatandır, bəli. Və üçüncü sual. Köməyiniz yoxdur artıq. Üçüncü sual. Azərbaycanda kollektor drenaj şəbəkəsinin ən sıx olduğu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Bir sual çıxsan, belə fikirləşim. Sual gəlmədi. Kollektor drenaj şəbəkəsinin ən sıx olduğu iqtisadi coğrafi rayon. Kollektor drenaj, oy da. İqtisadi coğrafi rayon. İqtisadi coğrafi rayon. Kollektor drenaj şəbəkəsi bilirsiniz de nədir? Kollektor drenaj şəbəkəsi. Bunun yoxsa iqtisadi rayon, Gəncə, Qazax. Yox, siz xəritəyə baxmayın, ehtiyac yoxdur. Onsuz da xəritədə bizdə iqtisadi coğrafi rayonlar yoxdur. Gəncə, Qazax. Gəncə, Qazax. Yəni, cavab verirsiniz, dəqiq, qəti cavab verirsiniz. Gəncə, Qazax. Kollektor drenaj şəbəkəsinin ən sıx olduğu iqtisadi coğrafi rayon. Hansı iqtisadi coğrafi rayondur? Deyirsiniz ki, Gəncə, Qazax. Qəbul edeyim cavabınızı. Qəbul edin. Deyirsiniz, qəbul edin, mən də məcburam onu qəbul edeyim. Qəbul etdim. Rüstəm, kollektor drenaj şəbəkəsinin ən sıx olduğu iqtisadi coğrafi rayon hansı rayondur? Aran rayonudur, bəli. Aran iqtisadi coğrafi rayon. Səhvdir cavabınız. Rüstəm, çox təəssüf. Oyun turumuzu tərk edirsiniz, amma bu yarışmadır, oyundur, zülmün. Sizə uğurlar arzu olayım. Çox sağ ol. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Naftalanda fəaliyyət göstərən və bir ağac adı ilə eyni adlı olan sanatoriya hansıdır? Vaxt getdi. Tuğay Cəfərov. Tuğay, buyurun. Mənim fikrimcə Çınar sanatoriyası. Fikrinizcə Çınar sanatoriyası və bu həqiqətən də Çınar sanatoriyasıdır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Tuğay Cəfərovdur. Buyurun. Tuğay, xoş gördük. Sağ olun. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Yarışmamızda və özünüz haqqında məlumat. Mənim adım Cəfər Tuğay. 2002-ci ildə anadan olmuşam. 2008-ci ildə tam orta məktəbə daxil olmuşam və indi 10-un sinif şagirdiyəm. Ən çox xoşladığım oyun futboldur. Sonra xoşladığım takımda, yəni Qalatasaray. Futbol komandası, futbol klubu. Qalatasaray. Deyəsən, idmanla məşğul olursunuz. Yox, ancaq xoşuma gəlir sadəcə. Xoşunuza gəlir. Boş vaxtlarda o da. İdmanla məşğul olmursunuz? Çox vaxtı, yox da, yəni arada bir.
Aydındır. Tuqay, oyun turumuz haqqında məlumatınız var. Bəli, bəli. Varsa mövzulara keçək. Tarix və etnografiya. Onu soruşmadım, siz yəni 10-cu bəli. Sinif şagirdiniz. Bəli, bəli, bəli. Harasa hazırlaşırsınız? Bəli, ikinci qrup iqtisadiyyat. İqtisadiyyat. Turizm, bəli. Bu gələn il olacaq. Bəli, bəli, imtihanlar. Sizə uğurlar arzulayırıq və tarix və etnografiya. Tuqay tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir, Tuqay. 18-ci əsrin ortalarında Xəmsə məlikləri hansı xanlıqdan asılı idilər? Vaxt getdi. Xəmsə məlikləri hansı xanlıqdan asılı idilər? Kömək olar, deyirəm. Kömək olar. Müraciət elə auditoriyamıza. Kim kömək eləsin sizə? Özünüz seçin. Orxan. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti birinci kurs. Mənim fikrimcə bu, Qarabağ xanlıqdır. Orxanın fikrincə bu, Qarabağ xanlıqdır. Qarabağ xanlıq, Xəmsə. Mənə qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul etdik və söhbət Qarabağ xanlığından gedirdi. Bəli, çox sağ olun. Növbəti sual. 1732-ci ildə imzalanmış hansı müqavilənin şərtlərində İrəvan, Gəncə, Şirvan vilayətlərinin Osmanlılara verilməsi nəzərdə tutulurdu? Vaxt getdi. 1732. Cavabınız? Kirmanşah. Kirmanşah deyirsiniz. Söhbət Kirmanşah müqaviləsindən gedir. Bəli. Və üçüncü sual. 1874-cü ildə Ərəş və 1883-cü ildə Cəbrayıl və Cavanşır qəzaları yaradıldıqdan sonra hansı quberniyanın tərkibinə daxil edildi? Vaxt getdi. Tuqay, buyurun. Kömək götürürsünüz. Bəli. Buyurun, kim? İsmail? Bəli, bəli. Buyurun. İsmail Əvüsmail, Azərbaycan Dillər Universiteti birinci kurs. Mənim fikrimcə bu, Yelizavetpol quberniyası idi. Qəbul edirsiniz mi bu cavabı? Söhbət Yelizavetpol quberniyasından gedir, düzdür. Tuqay, artıq köməyiniz yoxdur. Bəli, bəli. Köməkləriniz bitdi. Bəli, bəli. Və növbəti mövzuya keçid almalıyıq. Coğrafiya. Buyurun. Coğrafiya. Coğrafiya. Bəli. Tuqay coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Tuqay, Böyük Qafqaz təbii vilayətində çay şəbəkəsindən zəif inkişaf etdiyi fiziki coğrafi rayon hansıdır? Vaxt getsin? Bəli, bəli. Vaxt getdi. Vaxt bitdi, Tuqay. Buyurun. Böyük Qafqaz təbii vilayətində çay şəbəkəsindən zəif inkişaf etdiyi fiziki coğrafi rayon hansıdır? Şəki. Şəki. Bəli. Qəbul edeyim cavabınızı? Köməyiniz yoxdur, ona görə təklif eləmirəm. Qəbul edeyim. Tuqay. Olsun, Şəki olsun. Ha? Şəki olsun. Şəki olsun. Qəbul elədim. Xəritəyə baxa-baxa, axır getdiniz, çıxdınız Şəkiyə və dediniz ki, Şəkidə deməyi, çay şəbəkəsi zəif inkişaf eləyib. Amma mən əslində xəritəyə baxanda, yox, Abşerona baxanda görürəm ki, orada çay şəbəkəsi zəif inkişaf. Demək olar ki, yoxdur. Bəli. Və? Amma...
Onun əvəzində dəniz var, Xəzər dənizi var. Söhbət etdiyimiz, yəni haqqında danışdığımız fiziki coğrafi rayonu isə Qobustan Abşerondur. Qobustan Abşeron, təəssüf. Şəkildə çay var axı. Yox, sadəcə elə bildim ki, yoxdur böyük nəzətdən. Böyük nəzətdən yoxdur, biz burada. Duqay, təəssüf. Sizə uğurlar arzulayırıq, çox sağ olun. Sizə çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. 13-cü əsrdə Azərbaycanda olmuş bu məşhur səyyah özünün Böyük Tatarıstan haqqında traktatında Naftalan neftini xatırlayır. Bu şəxs kimdir? Vaxt getdi. Raul Adgözəlov. Raul, buyurun cavabınız. Fikrimizə bu Marco Polo. Marco Polo deyirsiniz və bu şəxs Marco Polo'dur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Raul Adgözəlovdur. Buyurun. Raul, salam. Aleyküm salam. Xoş gördük. Sizi də. Necəsiz? Yaxşı, siz necəsiz? Siz yaxşı oynasanız, biz də yaxşı olacaq. İnşallah. Sizə uğurlar arzulayırıq. Buyurun, özünüz haqqında məlumat verin. Mən Raul Adgözəlov 2001-ci ildən anadan olmuşam. 2008-ci ildən Naftalan Şəmaləddin Əsmədə bir nömrəli tam örtə məktəbə daxil olmuşam. Hal-hazırda Əmin məktəbin 10-sinif şagirdiyəm. Boş vaxtlarımda idmanla məşğul oluram. İdman növləridir, judo, kickboks. Və hazırlaşırsınız neçə? Hazırlaşıram 2-ci qrup. 2-ci, iqtisadiyyat. Sizə uğurlar. Sağ olun. Və gəlin keçə mövzu seçiminə. 5 bir-birindən gözəl mövzularımız var. Buyurun. Coğrafiya mövzusundan. Coğrafiya. Raul coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Xaçmaz, Zəngilan, Lerik, Şabran, Kəlbəcər, Saatlı. Bu inzibati rayonlardan hansılarında sənaye əhəmiyyətli qızıl yataqları var? Vaxt getdi. Getsin. Var cavab. Saxlaya vaxt. Saxladıq. Zəngilan demək istəyirəm. Kəlbəcər Zəngilan. Kəlbəcər Zəngilan. Elementar sualdır əslində. Və bu Zəngilan və Kəlbəcərdir. Düzdür. Növbəti sual. Qusar çayı hansı zirvədən başlayır? Vaxt getdi. Qusar çayı hansı zirvədən başlayır? Buyurun. Kömək haqqından istifadə etmək istəyirəm. Köməkdən istifadə etmək istəyirsiniz. Sizin versiyanız yoxdur yəni. Aslında... Kömək istəyirsiniz. Buyurun, müraciət elə auditoriyamıza. Kim kömək eləsin sizə? Bilən varsa təbii ki. Bilən var. Kim? İsmail. İsmail, buyurun. İsmail, Azərbaycan Dil Universiteti birinci kurs. Mənim fikrimcə bu, bazar düzü zirvəsidir. İsmailin fikrincə bu, bazar düzüdür. Bazar düzü. Qəbul edin. Qəbul edirsiniz. Əslində fikirləşirdim. Əslində fikirləşirdiniz, amma cavab kimi səsləndirmədiniz və zala müraciət elədiniz. Bir köməyiniz getdi. Bu bazar düzüdür, düzdür. Və üçüncü sual. Coğrafiyadan 2004-cü ildə yaradılmış bu milli parka adı Xəzər dənizinin qədim adlarından biri verilib. Söz gedən bu milli park hansıdır? Vaxt getdi. Cavabınız? Çətinlik çəkirsinizsə, bir köməyiniz də var. Kömək haqqından istifadə eləmək istəyirsiniz. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa. Cavab variantı yoxdur. Cavab variantınız yoxdur, kömək eləyən də yoxdur. Yoxdur kömək eləyən. Sahəsi də çox böyük.
Çox məşhur bir qoruqdur, Milli Park. Qızıl... Var cevabınız? Qızıl ağac nədir? Qızıl ağac? Cevabınız? Biz çox gözlə bilməliyik. Yoxdur. Cevab variantınız yoxdur. Çox təəssüf. Yaxşı bilirəm, Arpa çıxan. Sözü gedən bu Milli Park Xəzər dənizinin qədim adlarından biri verilib bu Milli Parka. Hirkan Milli Parkıdır. Hirkan Milli Parkı. Çox təəssüf. Sizə uğurlar, üzülməyin. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız var və mən böyük məmnuniyyətlə Səməd Səmədovu finala dəvət eləmək istəyirəm. Buyurun, Səməd. Səməd, finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirəm və final turumuzda sizə uğurlar arzulayıram. Final turumuzun əslində öz qaydaları var, amma siz finalda bugün tək olduğunuz üçün oyun turumuzdan qaydalarımız demək olar ki, fərqlənmir. Yəni, mən sizə final sualını səsləndirəcəm, 20 saniyə vaxt verəcəm düşünməyə və sonra sizdən cavab istəyəcəm. Belə, hazırsınızsa, gəlin Səməd. Bizim qonaqlarımızdan və iştirakçılarımızdan xahiş edək ki, onlar final turu zamanı sakit olsunlar və qeyri-qanuni kömək eləməsinlər. Bəlkə də biləcəyiniz sualınızın cavabını yerdən deyəcəklər, biz də məcbur olacaq ki, o sualı dəyişək. Sual da çox gözəl sualdır. Bura Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 29 dekabr 2006-cı il tarixli 1886 nömrəli sərəncamı əsasında yaradılıb. Sözü gedən yer Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin dövlətçilik fəlsəfəsi və Azərbaycançılıq məfkürəsinin dərindən öyrənilməsi, geniş təbliği, Azərbaycan tarixi və dilinin, mədəniyyətinin, milli mənəvi dəyərlərinin yaşadılması istiqamətində sistemli fəaliyyət göstərir. Haqqında danışdığımız yerin binası dünya memarlığının incilərindən sayılır və müasir Bakının rəmzlərindən biri hesabı olunur. Kompleks müasirliyi və yeniliyi özündə təcəssüm etdirən unikal arxitektur quruluşa malikdir. Binasının memarı Böyük Britaniyalı arxitektor Zaha Hadid olan bu məşhur yer haradır? Vaxt getdi. Siz səsləndirin, sonuna gələn. Bura Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 29 dekabr 2006-cı il tarixli sərəncamı əsasında yaradılıb. Sözü gedən yer Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin. Davam edeyim? Əliyevin. Yoxsa cavabınız var? Bir ve sənə mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam verir. Binanın memarı Böyük Britaniyalı arxitektor Zaha Hadid olan bu məşhur yer haradır? Nədir o? Heydər Əliyev mərkəzi ola bilər. Heydər Əliyev mərkəzi. Nədir cavabınız? Heydər Əliyev mərkəzi. Heydər Əliyev mərkəzi. Siz Bakıda yaşayırsınız hal-hazırda? Bəli, hal-hazırda. Yeni gəlmişsiniz Bakıya, yoxsa neçə il? Yeni. Yeni. Amma bu kompleks, bu bina, bu obyekt o qədər məşhurdur ki və onun haqqında internetdə, kütləvi informasiya vasitələrində, televiziyada, televiziya kanallarında o qədər məlumat verilib ki, siz tarixçisiniz. Bu da ən yeni tarixdir. Ən yeni tarixdir, bir faktdır. Və siz bu suala tərəddüd edərək, inamsız yox, dərhal inamlı şəkildə cavab verməliyiniz. O ki, qaldı cavaba,
şəkilimiz var. Gəlin, baxaq. O, odur ya, yox. Bu, unikal bina, kompleks Heydər Əliyev mərkəzidir. Bəli. Özəlliyi ilə, möhtəşəmliyi ilə seçilən, gözəlləşən Bakımıza bir bəzəkli, bir möhtəşəmlik verən bir binadır. Və Zaha Hadid haqqında, yəni, yəqin eşitmişsiniz. Belə, Səməd, təbrik edirəm sizi, siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbriklər, Səməd, təbriklər, təbrik edirəm. Sizin hədiyələriniz, mən Azərbaycanlı Milli Birlik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiya Nazirliyinin hədiyəsi gözəl notebookdur. Onu da qeyd edirəm ki, siz bugünkü yarışmamızın qalibi kimi onluğun oyununda iştirak edəcəksiniz və ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz və biz sizə gələcək qarşıda sizi gözləyən yarışmalarda da, oyunlarda da uğurlar arzulayırıq. Və sizin ürək sözləriniz varsa, buyurun, söyləyə bilərsiniz. Əslində, çox sevinçləyəm qalib olduğum üçün və bütün auditoriyaya təşəkkür edirəm, bütün iştirakçılara. Gözəl oyun oldu. Biz də sizi bir də təbrik edirik və uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Yarışmamızın bu günü də belə sona çatdı, istəkli tamaşaçılar. Bugün Naftalan gəncləri bilik meydanımızın qonağı oldular. Və Azərbaycan haqqında öyrəndiklərini, eşitdiklərini, bildiklərini sizinlə paylaşdılar. Bugün hər bir iştirakçımız həm də özü üçün biliklərini sınadı və düşünürük ki, öz-özlüyündə bir daha əmin oldu ki, oxumalı, öyrənməli olduğu çox məlumatlar var. Əgər Azərbaycanı tanıyaq və tanıdaq deyiriksə, deməli, bu bir ömür boyu davam etməlidir. Biz azərbaycanlıyıq, biz bu torpağın övladıyıq. Vətənimizi tanımaq və tanıtmaq bizim vətəndaşlıq və mənəvi borcumuzdur. Bugünlük isə bu qədər istəkli tamaşaçılar. Gələn həftə görüşmək ümidi ilə hələlik.